Şarım. Cazibeni özünde birleştiren yeni kolleksiya. Her şey sizinle güzelleşir. Ekskluziv kış üst giyimleri mağazası. Afina. Evde oturmağına özüme haksızlık edirəm. Gel oğlum senden şikayet edeyim. Hadi. Yani barışmırsan ben öz özüme haksızlık edirəm. Gedirəm de sana. Ben sizden çok xahiş edirəm, eləməyin. Ben axı dedim size ki sizi müalicə elətdirəcəm. Xahiş edirəm. Arif biz danışdıq axı. Bax ben sənə maşın alacağım. Sənə yaxşı geyimlər alacağım. Səni xaricə tətilə göndərəcəm. Benim ki yalan da. Her sözümü inanmayın da mənim de. Hayat güzel, iyi biçim eyler yazar. Arif, senden xahiş edirəm. Ne sözün varsa mənə de. Çok xahiş edirəm. Ofeliya ilə işin olmasın. Keyfe, ne kadar ki varsan keyfe, ne kadar ki saksan keyfe. Arif, Arif, eşitirsin. Sen şimdi piyansan. Biraz ayıl danışaq. Piyanımda bırak, piyanımda piyan. Ayılara danışarıq, ayılara danışarıq, ayılara danışarıq. Danışarıq seninle ayılandır mı? Seninle danışarıq. Yaxşı, ben bilirim seni izah edilirim. Cəfər. Bəli. Oğlum, mən səni tanımıram. Amma qızımın hislərinə hörmət eləyib, hə deyirəm. Allah sizi xoşbaxt eləsin. Şəfqə xanım. Zümrütü mənə verdiyinizə görə peşman olmayacaqsınız. Mən sənə inanıram. Bugündən mən qızımı sənə əmanət eləyirəm. Sizdən müsbət enerji alıram. Hə, Nazım kişardadır. Gəlib bizə xeyir dua verərdi. Nazimin işi çıxdı. Ama seninle görüşecek. Hə cevabını almak istemirdi. Hə
Hə. Hə, cavabını da aldın. Artıq əski söhbətlər nəyə lazımdır ki? Mən söz söhbət eləmirəm ki. Hə, həm münasibəti ilə sənə hədiyə almışam. Ananın yanında ayıbdır, bizə yaraşmaz. Özün taxarsan. Bu xanım kimdir? Gəlinimdir. Aa, gəlin bacı bizi təbrik eləmək istəmir. Deyəsən, gəlinlə aranız yoxdur. Yox, gəlinim biraz keyfsizdir. Ha. Səbəbi var. Ha, aydın. Deyirəm, bəlkə sabah nişan eləyək, hə? Nə? Belə tez? Niyə uzadaq ki? Yaxşı, onda siz necə istəyirsiniz, elə də olsun. Mən gedim hazırlaşım. Buyurun. Mənim gözəlim niyə qaş qabağını sallayıb? Mənə gözəlim demə. Bilirsən niyə yanımdasan. Belə sir sifət eləsən, başqaları da biləcək. Ağıllı ol. Sən də sözün üstündə dur. Hələ bir dayan. Barmağımda üzük yox, bir şey yox. Deyirəm, bəlkə Şəfiqə xanımın hə deməyini gedib qeyd eləyək, ha? Yox. Başımı ağrıyır. Yatmağa gedəcəm. Yaxşı, onda get yat. Yuxuda səni səndən çox sevən Cəfərini görərsən. Yaxşı, mən gedim. Belə necədir? Bay bay. Narahat olmayın. Azad təzə bir şey olsa xəbər edəcəm. Əmin, neymiş sən elə, biz nəysə tabib Nadirin günahsızlığını sübut eləmədik. Oldu. Sən xoşbaxt deyilsin. Niyə bükür boynunu vaxt? Bəyəm göz yaşları. Təkcə bədbəxtliyinə olur. Tez-tez halı pərişan olursan ey gün. Sevinç göz yaşlarında gözün içi yürür. Mən sənin gözlərində gülüş görmürüm. Bəlkə ötən baharı yada salırsan. Səhv görürsən. Sənin də mi bəxtinə baxdın? Tək el olsun. Tək sən o sevinci oynamayasan. Yürəkdən hissiləyəsən. Sən verdiyin qərar bir günlük, bir həftəlik deyil.
ömürlük bir karardı. İnanmak istedim ki sen verdiğin bu kararda çok pişman olmayacaksın. Sen ey gülüm, benim kimi hatirelerde sevilsen ey gülüm. Belki senden doğma yerlerden ayrı düşmüşsen. Poşkabı da iyi, yavaş ol. İyi, poşkabı da iyi. Evet, gel bunu da ye, bunlardan da götür ye. Ha bu olacaksa ne oğlum, ne haberdi? Əsəbdən yiyirəm. Mən evdə nə qədər qalacağım? Bence bəhanə eləyir. Əsəb olanda adamın iştahı qaçır. Ümumiyyət də yeməyəcəm. Boşqabı yemirlər, boşqabın içindəki adətən də yəni yeməyi yeyirlər, bildin? Mən bunu yığışdırım. Bu nədir? Nə bəlkə? Nə demək istəyirsiniz siz? Bir söz deməyəcəksən? Nə deməliyəm? Dəli olmuşsunuz, siz nə demək istəyirsiniz? Qorxma da, bacı düzündür. Nəyin düzün deyim? Bəs. Hə, nə bəs? Hə? Yox, yox, elə şey yoxdur. Aaa, dəli olmuşsunuz siz? Yaşadım, öl öyle gördüm.
bir canım, bir canım. Hı, ne bilmek istiyorsunuz? Bayağı rəfiqəm bizə gəlmişdi. Heh, bilib ki belə söhbəti var, ərinə istəyib sürpriz eləsin. Verdi ki, kağızı mən saxlayıb. İstəmir əri bilsin. Bunu bilmək istəyirsiniz? Heh, bildiniz. Dəhşət sizi. Təbibin dərmana ehtiyacı var. Heç yaxşı olmadı. Ha. Yıx sürəni. Qəlbin ateşə, damarların qana ehtiyacı var. Ayağın bədənə, bədənin başa. Qulağın duymaya, gözün bakışa. Ciğerin nefesə, qəlbin ateşə, damarların qana ehtiyacı var. Ay uşaqlar, dünəndən fikirliyəm. Humaya görə çox narahatam. Bu qız vitaminli şeylər yeməlidir. Stres keçirtməməlidir. Mən də fikirləşirəm ki, bu qıza pul verək, gedib ürəyi nə istəyir, alsın, yesin də. Deyirəm, yesə də canına yayılmayacaq. Mən bu qızı yaxşı tanıyıram. Qardaşına görə, atasına görə çox pis olur. Bu da ki, bizim uşağa ziyandır. Ay, ama hələ öyrəşməyin, bir yavaş-yavaş düzələr. Deyəsən, siz mənə düz başa düşmədiniz. Hə, yaxşı, mama. Onda sən izah elə, biz də sənə başa düşəyim. Bilirsən, Rəvan. İstəyirəm ki, o qız mənim yanımda olsun. Nə yiyib içdiyini görüm, ona qulluq eləyim. O hələ uşaqdır. İstəyirəm ki, mənim nəzarətimdə olsun. Mama, necə olacaq ki bu iş? Çox asan. Evdə ona rahat bir yer düzəldim. Getirin, gəlin bizə. Biz bu mövzunu danışmışıq sizinlə. Danışmışıq. Amma mən qərar verməmişəm ki. İndi nə bizim evimizdə, nə də onların evində o aura deyil. Başa düşürsən? Bu qız heç telefon işlədə bilmir, telefon vermirlər buna. Sən onun atasının gözün qabağında nətər gətirəcəksən bura? Mənə də Züleyxa deyərlər. Bir şey taparam. Siz narahat olmayın. Gördün? Mən saymır öz bildiyini eləyir. Qəsdən mənə səbləşdirir. Ay, niyə elə deyirsən, ey? Qorumaq üçün eləyir də. Rəvan, ananın tərəfini tutma. Özün də bilirsən ki, qəsdən mənə səbləşdirmək üçün belə danışır. Ay, yaxşı, sakitləş. Mən danışıram mamayla. Nəyi danışacaqsan, ey? Danışmışıq da. Yenə eyni şey. Mən gəl çıx da, nə qədər gözləmək olarsan, neynədir? Tapdığım adım arxivə araşdırır. Deyir, bacaran qədər sizə köməkli eləyəcəm. Necə kömək eləyəcək? O qadına verilən sənətlərin bir nüxsəsini tapıb bizə verəcək. Ay, lap yaxşı. Lap yaxşı. Alo. Doğrudan? Hə, gəlirik. Tapdığın adamdır. Hə. Nə deyir? Bir sənət tapıbdı, deyə gəlin, onu sizə verim. Gedək. Cəfər. Gəlin, xanım. Məni çağırırsınız. Biraz danışa bilərik. Deyəsən, gecikmiş təbrikini də eləmək istəyirsiniz. Ya da tapdım.
kaynananız sizi tanıyıp. Hiç kim ben tanıyıp eləməyib. Sadece istəyirəm sizə yaxşılıq eləyib gözünüzü açım. Başa düşmədim. Mənə elə gəlir ki, Zümrüd sizlə nəyə görəsə evlənirsiniz, sevdiyi üçün yox. Onun sevgisinə şübhə edirsiniz? Hə. Çünki dünənə kimi qardaşımı sevirdi. Qardaşımla evlənməyə hazırlaşırdı, indi birdən-birə sizi sevdi. Necə yəni? Yəni, qardaşımı necə aldadıb atıbsa, eləcə də sizi atacaq. Qardaşınız düz yolun adam olsaydı, aldanmazdı. Ağzınızın danışığını bilin. Salamın cavabı əleyküm. Deyirlər, gəlinlərin baldızlardan xoşu gəlmir. İnanmırdım. Bu da sübutu. Amma gəlin xanım, onu da bilin ki, Zümrüd mənə hər şeyi danışıb. O mənə belə də qəbuldur. Nah, yerə özünüzü yormayın. Ərzaqlar tükəni, bir gələ Nadə siyah verək ki, bazarlıq eləsin. Siyahını görən kimi başlayıcı deyinməyə. Gözümüz aydın. Nait müəllim. Birazdan sizə siyah verəcəm. Ərzaqlar tükənib. Bazarlıq eləmək lazımdır. Dəqiqədə bir bazarlıq ola. Nait müəllim. Biz ərzaqlardan özümüzə görə istifadə eləmirik. Sifarişlər çoxalıb, müştərilər çoxalıb. Ona görə ərzaqlar da vaxtından tez qurtarır. Ərzaqlar olmadan da yemək pişirmək olmaz. Mən bir başqa variantım var. Mən siz deyən eləyəcəm. Bazarlıq eləyəcəm. Amma siz də mən deyən eləyəcəksiniz. Ne eləyəcək ki? Bir porsiya üçün ərzağı azaldacaqsınız. Hər şeyi yarıba-yarı eləyəcəksiniz. Siz nə danışırsınız? Yeməyin nə dadı, nə tamı qalmaz. Miqdarı az olan müştəri hiss eləyərək onu. Mən qərar verdim, müzakirə edin demədim. Mən heç nə eləyən deyiləm. Buranın meneceri mənəm, aşbazı siz. Hərə öz vəzifəsini bilsə yaxşı olar. Hər halda istəmərsiz müdürə, ikinci şikayət sizdən geçsin. Bu nə kiş-kiş danışır? Cəhənnəmə danışsın, qara görə danışsın. Ya ona söz düdün, ya taxtayı düdün, eyni şeydir. İlkin mən onu düdün eləyəm deyəm, qoy rədd olsun. Diyandığımız yerdə niyə başımızı ağrıdır sənə? Nə deyir onu devlə də? Kızın gözleri badamı badamı o bakışlarıyla deli edir adamı o kızın gözleri Ayşe ne edirsən? Uşaqları yatızdırmaq istəyirəm mənə ne olursan? Yemeği zevkimi yemeği zevkimi körra belə çörə yiyərlər yed otur sürü arxasında da adam kimi ye Əmriniz qabir olmayı! Karsan! Eşitmirsən? Musiqiyə fonuqot vermirsən! Əsəbləşmə Şəfiqə xanım! Üzündə girişlər çıxar! Nazim kişi də icazə verməz, motiks eləyəsən! O sənə qalmayın! Sən götür işinlə məşğul! Mənim işlər var, baş qoşma! Qarışma mənim işlərimi! Bu nə ses? Bu nə ses güydü belə? Yandı görmürsən? Uşaqları yatırmağa qoymur! Ofele hanım, gel bir yerde dur bak ya Ofele hanım, gel. Yok yok yok, sen rüyusuyorsan Ofele hanım, grip çekme grip.
Arif, ben sizden çok xahiş edirəm. Belə eləməyin. Uşaqlar yatır. Mən səndən xahiş edirəm. Mən mənim kimi istedadın qabağını kəsmə. Sən deyəsən söz başa düşmürsən. Bizə yazığın gəlmir, uşaqlara yazığın gəlsin. Sən mənə qışqırdın. Maşın vermiş, yetmə. Mən bu zülmü buna görə çəkirəm. Buyurun sizin sağolunuz. Yaxşı. Arif, mən sizdən xahiş edirəm, belə eləməyin. Sakit ol. Yaxşı, yaxşı, yaxşı. Get çörəyini, gəl. Yaxşı, yaxşı, zarafat edirəm. Gəlin, uşaqları yatızdırın. Amma durandan sonra bir yerdə rəqs edəyərik. Sən də klip çəkərsən. Yəqin bunun bir xeyri olar. Məncə tutarlı dəlildir. Məhkəmə Nadirin günahsız olduğuna qərar verə bilər. Çaşılı olsun, yoxsa başqa sübut tapa bilmərik. Onda vaxt itirməyək. Aparım dəlilləri məhkəməyə təqdim edeyim. Başla gezikdim. Olsa biz deyə işləyik. Vəkil sənədləri aparı təqdim eləsin məhkəməyə, görək nə olur. Kaş ki, dəlil əvvəldən tapılıydı. Hər şeyin öz vaxtı vədəsi var. Nəyin gec, nəyin tez olmağını biz qərar verə bilmərik. Ata, qardaşıma görə deyirəm və yəni bu qədər əziyyət çəkməzdi. İnsan həmişə elədiyin cəzasını çəkir. Həyatda heç nə cəzası qalmır. Əgər sən bugün birinə bir xırda daş atırsansa, nə vaxtsa o daş fırlanıb gəlib sənin özünə dəyəcək. Nətər deyərlər, heyf sabaha qalar, amma səndə qalmaz. Ata, telefon. Sən götür, əlimdə işim var. Alo? Nə qəşəy səsin var sən? Kimi danışam? Kimi danışa, nə gizləyirsən orada? Bura ver. Alo, kimdir? Akilimci. Akiş, nə qışqırırsan? Belə kişiydin, qızın ayağını qırıb yanında tuzurardın. Qırmamısansa deməli qəbulundur. Onda imkan ver, biz də oturduq, danışaq, görəcək. Ay heyvan! Ay əslav, kəs səsvi! Kişisənsə, telefonun arxasında gizləmə. Gəl, üzmə, üz danışaq. Dilimi boğazından çıxardın.
ki, keyif edirəm orada. Hən nazımla oturub dururlar. Haa, bura bax, gözə qatırarsan mənə. Sən də mənim kimi elə, at özünü maşının altına, sonra da şantaj elə. Nədir ki, nə var burada, gətindir belə, hə? Bu elədikləri haqsızlıqdır, gərək biz bundan razılaşmayaydıq. Sənin nəyvə lazımdır, nə deyib onu da eləyirik. Nə danışırsan, İlkin, biz də günahkarıq. Müştərilərdən bir porsiya yeməyin pulunu alırıq, amma yarım porsiya yeməyi veririk. Özü gələr, özü ilə danışarıq. İlkin, Tomris, danışmalıyıq. Nə olub, müəllim? Bundan artıq nə olmalıdır ki? Bütün müştərilər yeməklərdən şikayət edir. Bu nədir belə? Niyə mən ancaq sənə fikirləşirəm? Özün kimi mənə skripkanı daha da çox sevdirdi. Nazım kişi yenə yoxdur. Bəlkə onu gözləyək. Qardaşımla olan vəziyyəti bilirsən. Vacib şirkətə getməli idi. Yəqin gec gələr. Hə, tək işə avan da olsun. Çox sağ ol. Deyirəm ki, üzükləri taxmaq vaxtıdır. Sənə söz verirəm, son nəfəsimə qədər sənin yanında olacam. Təbrik edirəm. Xoşbəxt olasınız, yar-yanlardan olasınız. Çox sağ ol. Təbrik edirəm. Çox sağ ol. Təbrik edirəm. Sağ ol. Təbrik edirəm.
Çember çevir şekil çektirek yadigar. Ha, gel neyle şey. Kızım. Geç. Yaxşı, bəs gəlin bacı haradadır? Ofeliya! Ofeliya! Hələşim. Gəl yanımıza. Yəqin üzümə baxmağa utanır. Niyə utansın ki? Gəlin xanım, mənə dediklərini ailənə dedi. Qoy onlar da bilsin mənə nə demsən. Eşittin? Sana göre ben ne yapıyorum? Eşittin? Sana göre ben ne yapıyorum? Ay! Ağrımcı, bir yavru dedin. Sana göre ben bir yavru oldum.